Ya Bəqiyyətullah, bugün cümədir, vədə günüdür. Minlərlə aşiqin könlünü oxşamaq, hər qocanın, gəncin arzusunu doğrultmaq günüdür. Hər kəsin arzusu sənin rüxsarını görməkdir. Kaş ki aşiq durnalar kimi gecənin qaranlığında uçmaq mümkün olaydı. Kaş ki könül səhrasında düyünçə çiçəklərini əkmək olaydı. Yaranış şövqü içində dəli könüllərlə yola gəlmək olaydı. Kaş ki mehribanlığı həyat aşiqləri arasında qara buludlardan daha yuxarılardakı evlərin üzərində pərvaza gətirmək olaydı.